Bakıdakı Binə və Sədərək ticaret mərkəzlərinin su basması sığorta hadisəsi hesab olunur. Bu barədə reportun sorğusuna cavab olaraq Azərbaycan Sığortaçılar Assosiasiyası İctimai Birliyindən bildirilib. Məlumata görə bu hadisədən zərər çəkmiş sığortalı əmlakların sahiblərinə ödəniş ediləcək, sığortasız əmlakların sahibləri isə zərəri özləri qarşılamalı olacaqlar. Azərbaycan Sığortaçılar Assosiasiyası sahibkarlara müraciət edərək bildirib ki, bu kimi hadisələr nəticəsində əlavə xərc və maddi zərərlə qarşılaşmamaq üçün əvvəlcədən əmlaklarını sığortalamalı və riskləri təminat altına almalıdırlar.